اللهم صل على محمد وعلى محمد اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوه الا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين سلام عليكم دير ليز لايز ورميز بردها سيزي إمام مهدي شمدي دي ده خوش شربي الله تعالى زمان إمامنا زهورون تأجيل بزور زهور عمل شاشة لازلون لدن قرار برسين. Zuhuruyuadan günahlarımızı hamımıza əfveləsin. E, keramat günlərindir, keramat 10 günlüyü. Xanım Məsumə salamələyhanın məvludu Zülqəde ayının 1-də, ayın 10-nda on, da, inşallah 11-də də Hz. İmamə Rıza alayhissalamın məvlududur. Bu günlərə deyirlər dəhi keramat, yəni keramat günləri. Allah kərim şəxslərin ehtiramına cümmə müəmmimin hacətən rəva dərdi mədəvayı rəsilmüşdürlər nasandığımdan əvəz edəs. İmam Mehdi kimdir? Biz bu varıda danışmışıq, neçə verdik. Amma İmam Zaman alayhissalamın geybət dövründə bizim vəzifələrimiz biz bu vəzifələrdən də bir sıra şeylər arz edəmişik. Bu günləri Mühüm bir vəzifəmiz İmam-ı Zaman (aleyhissalam)un qeybət dövründə mühüm bir vəzifəmiz, həm də müsəlmançılıq vəzifəmizdir, həm də insanlıq vəzifəmizdir. Eyni zamanda müntəzir vəzifəmizdir. Yəni müntəzir necə olar, İmam-ı Zamanı gözləyən necə olar? Bu gün açacağam mövzu o barədədir. İmam Səccadə (rastılam) yaddazdadır, bu hədisi oxumuşam. İmam Səccadə rəssulam Əbə Xalid Kəbuliya buyurur ki, Əbə Xalid yaxın səhabələrindən biridir. Əbə Xalid axirə zamanın əhli bütün zamanların əhlinə fəzərlət idi. Ona görə ki, səbəb odur sarət. Sarət il-ğeybə indəhum kə müşahədə. İmam-ı zaman rəssulamın ğeybdə olması onlar üçün hazır kimi olacaq. Yəni onlar belə rəftar edəcəklər ki, elə bil imamları onların hazırdadır. Bax bu cür olmaqdan ötürü, ən əfzəl olmaqdan ötürü birinci mə mühüm məsələlərdən biri, müəmməz zaman və salamın geybət dövründə başqalarına əziyyət verməyi insan tərk edir. Bəs başqalarını, xüsusən möminləri əziyyət verməyi tərk edir. Bu möminlərə əziyyət vermək e, nə dərəcədə görəsən günahı var. Soda kafədə Şəhid zültdə səhifə 350-də İmamə Sadiq əleyhissəlamdan bir rivayet var. Buyurur İmamə Sadiq əleyhissəlam buyurur: "Allah Taala buyurdu: Mən a da'a bdiəl müminəli əzənə biharbə minni. Kim mənim mömin bəndəmə əziyyət versə, mənə cərəy muharibə elan eləsin. Elə bil məndən dava edir. Mənim mömin bəndəmə əziyyət vermək, xüsusən möminlərə əziyyət vermək şəriətdə xüsusi qadağan olunmuş günahlardandır. Əziyyətin növləri çoxdur əzizlər. Mərhum Şeyxül Ramili və sair işiyədə 17 cilddə bir bab açıp başqalarına zərər vermək verməmək babı. Bab-ı adamul izrar adında bir bab açıp hər kəs öz sahəsində başqalarına əziyyət verməməyi özünə vəzifə bilməlidir. Amma çox təəssüf olsun ki, bu gün cəmiyyətimizdə həm öz tutduğu Iı, peşə peşədə deyim, öz tutduğu postdanmı deyim, vəzifədə deyim, öz tutduğu mövqeydən cəmiyyətə əziyyət eləyir. Hələ post qalsın bir tərəfdə, vəzifə qalsın bir tərəfdə, məqam qalsın bir tərəfdə. Biz özümüz bir-birimizə verdiyimiz əziyyəti heç kim vermir. Məsələn, eee məni eşidən kənd cəmaatı, kəndlərdə yaşayan cəmaat yəqin bu sözümü əyani şəkildə görürlər. Iı, yollarda xüsusən çəndi yerlərində səfər deyirlər. Səfərlərin ictimai yollara sürüşməsi bu cəmata getgəlinə mane olan bir şey idi, əziyyət idi. Bax bu da ona aidd idi, yəni günah şeylərdəndir. Sonra, e, məsələn, bu günləri e, şəhər şəhərin kəndlərində bu gün həyatlar balaca qorada mən üzr istəyirəm e, bir xüsusən elə yerlərdə kanalizasiya olmur anbar qazırlar, anbarı gətirirlər yolda qazırlar. Bu yola olan xəyanət də bə cənnətə məna olan bir əziyyətdir. Sonra biri bu günləri Azərbaycanda elə bir mühit yaranıb ki, günaha hər şərait var. Yəni bu gün biri Quran oxusa, mikrofonla e, cemaət narahat olar, amma bu gün kaset satan bazarın ortasında qoyub mikrofonla e, belediyə səs çalınla uzaldanlarla kaseti qoyub bütün bazar halı seçilir, narahat olan da yoxdur. Çünki günaha öyrədiblər cəmaatı. Bu cəmaata əziyyətdir. Və yaxud da gecə evinə gəlib həyatına daxil olan bir adam maşınla daxil olur, əlin qoyur siqnala, qonşunun yatıb yatmam ağını düşünmür. Bax bu şeylər bu gün bina tikənlər cəmaatın yollarını kəsiblər. Bütün bu günləri ustalar ev sahiblərini əziyyət eləyirlər. Məsələn, e mayanın qiymətə danışır, sonra qiymət artımı, pulu götürüb aradan çıxmaq, işləməmək, bu şey ustalar, fəhlələr, ev sahibləri və yaxud da bəzən iş sahibləri ustalara olan əziyyətlər bu ictimai halalıb artıq bizdə. Axı İmamə zaman əleyhissalam gözləyən zaman görə bu başqalarına əziyyət verməməyi özünə peşə eylesin. E, bəs bizim axı hadisimiz var. Buyurur: "Əl-muslimu men saluma Əl-muslimun min yədəhi və lisanı müsəlman oldu ki, onun dilindən və əlindən müsəlmanlar amanda qalsın, əziyyət görməsinlər. Me'rac hədisində var ki, Allah təbarək və təala buyurur: "Əl-mü'minu men an-nasi minhu fi raha və nəfsuhu minhu fi ta'b." Mü'min oldu ki, onun cəmaatı onun əlindən rahatlıqdadır, amma onun öz nəfsi onun əlindən əziyyət çəkir. Nəfs əmr eləyir, pisliyə bu yetmir öz nəfsini əziyyət verir, amca mata yox. İmam Əsəddjan də restoram buyurur. Axira zamanda insanları bölür altı yerə. Biri də buyurur ki, insanların şərri nə? İnsanların ən şərri dəc ola onların dilinin acılığına görə insanlar olaraq hörmət edir. Deyir, dindirmə məni acılayacaq. Hətta ifadəmə görə üzr istəyirəm. Bu imam sözünü cürət eləyib televiziyadan deyirəm. İmam buyurur, onlar it xasiyyətində olarlar. Ee, insanlar onların dilinin azlığından onlarla daim yaxşı rəftar edirlər. Ahzab suresinde Allah tebarek ve ta'ala buyurur. İnne Allah'a ve melaiketahu yusallun ala nabi. Ya eyyuhallezina amanu sallu aleyhi ve teslima. Hakikaten Allah ve melekleri peygambere salavat gönderir. Ey müminler siz de ona salavat gönderin ve teslim olun. Yani Allah peygambere hemşe rahmet gönderir. Salavatın manası rahmetti. Bizden de Allah Tala tələb edir ki, Allahdan peyğəmbər üçün rəhmət isteyin. E, salləmu varəsində salləmu, yəni təslim olun, İmam Sadiq ağa buyurur, yəni ona itaat edin. Ona əziyyət eləməyin. Amma Quran bu bəşərin peyğəmbərə əziyyətindən danışır. Zaten peyğəmbərlər və imamlar əziyyət görüb cəmiyyət tərəfindən bizim peyğəmbərimiz buyurur, "Maul deyən nəbi mislə maul" dit. Mənim kimi heç peyğəmbər əziyyət görməyib o qədər əziyyət veriblər. Allah təbarək və teala tə Quran-ı Kərimdə peyğəmbərə əziyyət verənlərə lənət oxuyur. Görün əziyyət nə qədər çətin bir məsələdir. Allah təbarək və teala tə Əhsab el-Ədiyətdə buyurur: "İnnellezina yuudunallaha ve rasulahu la'nahumullahu fid-dunyā vel-ākhira ve lahum 'azābun muhim." Muhim. Həqiqətən o şəxslər ki, Allaha və onun peyğəmbərinə əziyyət edirlər, dünyada və axirətdə Allah onlara lənət eləsin və onlar üçün dərtdli, xar eliyən bir əzab var. Baxın, dünyada lənət Allahın rəhmətindən uzaq olmaqdır. Axirətdə isə cənnətdən məhrum olmağa deyirlər. Yaxşı, bu əziyyət nədir? Bəzilər deyirlər, bu küfrdür. Amma ümumi Allaha və peyğəmbərə əziyyət eləmək, Allah cəlanın hüquqlarını gözləməmək, Allahı bəndəsiləməmək və peyğəmbərin hüquqlarını tapdılamaq əziyyətdir. Nədən ibarətdir bu əziyyətlər? Allah Tebarek ve Teala Peygamber'e Ahzab Suresi 53. ayeti niye gönderdi? Ee, gelirdiler Arabiler, çobud Arabiler Peygamber'in huzuruna Peygamber olan için süfrü açırdı. Yemek yiyirdiler. Yemekten sonra özür isterim ifade verir. Ayaklarını kaldırırlar, koyurlar divara. Deyirdiler hadisine, ya Muhammed sallallahu aleyhi ve sellem. Bize hadis danışıyor Peygamber. peygamber biz utanırdı bu ara demeye için. Beli değil mi? Allah Teala Ahzab 53'ü gönderdi buyurdu. Eda ta'imtum fantashiru. Elə ki yeməyinizi yediniz, dağılışın gedin. Oturmayın peyğəmbərin yanında. İnne dalikum yaw yughdin nabi fe yastahi minkum vallahi yastahi min la yastahi min el hak. Yediniz, dağılışın gedin. Bu sizin bu hərəkətiniz peyğəmbərə əziyyət e verir. O sizə utanır deməyə həya eləyir sizdən. Ama Allah hakkı demeden haya etmir. Yəni sizın bu verdiyiniz əziyyət də peyğəmbərə. Bəs əziyyətə axir lənət var. Allah Taala da, da buların bu hərəkətin əziyyət kimi qiymətləndirir və səciyələndirir. Peyğəmbər hamıya qulaq asırdı. Kim danışırdı? Hz. Rəsulullah qurban oğlu mərzəmətli əxlaqına diqqətlə qulaq asırdı. Peyğəmbər durub qulaq asırdı. Danışır da peyğəmbərsin, nə gəlir danışır da peyğəmbər də dinləyirdi. Sonra çıxırlar çöldə deyirlər o udun o uzundu uzun bilirsən adı qulağa ərəblər uzun deyirlər peyğəmbərə qulaq ləqəbini taxmışlar deyə bu qulaqdır. Yəni qulaq hər şeyi eşitdi peyğəmbər qulaqdır. Allah təbarək və təala Tövbə surəsi 61-ci ayəni göndərdi bu peyğəmbərə bu ləqəbi qoşduqlarına görə buyurdu. Əlləzîne yuudunə nəbiy və yəqulūna huwa udun qul udrun khayruləkum yəmunū billahi və yəmunū lilmu'minīn Və rəhmetül lilmu'minin, rəhmetül ləzinin əmanu minkum və ləzinin yuduna rasulullah ləhum azabun alim. Sadəqallahu alim. O şəxslər ki, peyğəmbərə əziyyət eləyirlər və deyirlər o qulaqdır, dinə qulaq səsin xeyirlidir. Allah'a inanır, möminlərə inanır və ə, iman gətirən şəxslər üçün rəhmətdir peyğəmbər. Peyğəmbər rəhmetül lilaləmindir. Lə bəu şəxslərçi peyğəmbərə əziyyət edirlər. Allah təala bu ayədə bir daha buyurur ki, "Ləhum azabun alim" olsun dərdi əzab var. Yaxşı, burada bir incə nöqtə arz etdim, əzizlərim. Əgər peyğəmbərə pis ləqəb taxmaq peyğəmbər əziyyəti isə, peyğəmbərin gəlib yanında ayaqlarını qaldırıb danış bizə deyən, yemək, yemək yeyib evinə yetməyən adam əziyyət kimi qiymətləndirirsə Qurani-Kərim və bunun haqqında lənət və dərq yaza buyurursa, görəsən peyğəmbərin cigar parəsi ıı, qızı xanım Zəhranı öldürmək, onu şəhid eləmək əziyyət deyilmi peyğəmbərə? Peyğəmbərimiz niyə buyurur? Bütün sünni təfsirlə hadislərində var bu ki, buyurur Fatimatu bəzatu minni yuddin manada. Çünki mən Fatimi hözrəti olsa, mən əzizdir, o mənim cismimin parçasıdır. Peygəmbərlərə arz etdildim ki, əziyyət veriblər. Bizə əziyyət vermək qadağan olunur bizim dinimiz tərəfindən. Musa peyğəmbərə o qədər zülm etmişdilər ki, sonda yolda qardaşı Harun öldü, özəcəlliyinə Harun peyğəmbər öldü. Musa peyğəmbərin üstünə böhtan atdılar dedilər, "Qardaşın Musa peyğəmbər öldürüb." Cihada dəvət elədilər, dedilər, Quran bizə deyir ki, dedilər, "İzhaban tavarabb." Özün və Allahın gəldin. Sən qardaşı öldürübsən. Gö göydən süfrə istədilər. Dediler göydən süfrə gəlsin, yemək gəlsin, biz sənə inanak ki, sən həqiqi Peyğəmbərsin. Musa Peyğəmbər əl qaldırdı, Allah'dan süfrə istədi, süfrə gəldi, bildirçi nəticəldi. Bunlar ne dediler? وَلَنْ نَسْبِرْ تَعَامٍ وَاحِدٍ فَدْعُ لَنَا رَبَّكَ يُخْرِزْ لَنَا مِنْ تُمْبِتُ الْعَرْضِ مِنْ بَقْلِهَا وَقِثَّائِهَا وَفُومِهَا وَعَدَسِهَا Biz bir tane yemeğe dözebilmeliyiz. Allah çağır bizim üçün e, yerdən qəyrlət çıxarsın, e, xiyar gətirsin, sarımsaq, mərci, soğan, bildirsin gəlib bunlar soğan, sarımsaq istəyir, xiyar istəyir. Subhanallah, əziyyətdir bunlar peyğəmbərlərə. Allah Taala Əhzab 69-da buyurur. Və lâ takunu kelləzîna ādə Mūsə. Ay müsəlmanlar, siz Musa peyğəmbərə əziyyət verən şəxslər kimi olmayın. <coughs> huzurunuz sağınız. <laughs> Valladhe yuzunul mu'minina vel mu'minat bi ghayri maktasabufaqad ihtamalu fi buhtanan wa ithman mubina. Baxın əzizlərim, gəldi indi möminlərin əziyyətinə. Qurani-Kərim Əhsab 58-də buyurur. O şəxslər ki, möminlərə və möminələrə, mömin kişilərə, mömin qadınlara Əziyyətlilər, halbuçoqlar və əziyyəti haqq etməyiblər özlərinin. Yəni olaraq əziyyət biliş görməyiblər ki, əziyyət verəsən onlara. O böhthan oyunlarına həmin əziyyət verənlər böhthan və böyük aşkar günah götürüblər. Möminləri əziyyət də əzaba düşərədən günahlardandır. Niyə görə? Çünki peyğəmbərimiz və imamlarımız əleyhissəlam vurur: "Əl-müminu a'dəmu daracatan minəl-Kəbə." Mömin Kəbədə nəzamətdir. Cəbiyə hörmətsizlik biz günah bilirik. Möminə hörmətsizlik Cəbiyə hörmətsizlikdən də çətindir. Əziyyət deyəsə neçəsə cürdür, arzələdim. Bu növlərindən inşallah bir neçəsini sayım ta verlişin sonuna qədər bir nəticə ala bilək. İnşallah İmam Zaman (aleyhissalamun) zuhur dövründə biz də ağanın öz ürəyinə çıxa bilək ki, deyə ağa biz müsəlmanlara, xüsusən möminlərə, əziyyət ümumiyyətlə başqalarına əziyyət verməmişik. Birinci baxışla əziyyət vermək. Mən nəzərə ilə möminin nəzərən yuxifəhu əxafəllah. Yaqıqiyam hadis buyurur: Kim bir möminə üstdən aşağı baxar, ya əziyyət verən bir baxışla baxar, ironiya ilə baxar, qəzəb ilə baxar, kinlə baxar, lağlaq ilə bax, bir gözqaş edib onu aşağılaya, Allah təala qiyamət günə həmin mömini möminə o belə deyək əzalet baxışı ilə baxan şəxsi kiçildəcək qiamət günü inşallah. İkincisi, yəni təhqiramız baxışla baxar. İkincisi dillə əziyyət növü var. Əzizlərim, qibət var, yalan var, öhtan var, söyüş var. söyüş ictimaiyyətdə bizim bazarlarımıza çox təəssüf ki, bu günlər çıxmaq mümkün deyil. Taksi şoförlərinin arasında, usta fəhrin arasında, bazarlarda, küçələrdə söyüş olub adi hal. İctimai qaydalara, əxlaq normalarına cəmiyyətimiz bu günləri o qədər də əməl eləmir, çox təəssüf olsun. İmam Cəfər Sadiq (r.a.)-dan səhabələrdən biri keçirlər bir bazardan. O səhabənin qulu gecikdi. Nəyəsə bazarda diqqətin cəlb elədi, gecikdi. Qaytı sahabə dedi: "Ay anası e, pozğun." Cəldə İmam dönü dedi ki: "Sən onun anasını niyə söydün?" Deyirdi: de, "Ağ onun anası müşrik idi." Müşrik də oldu. Nə bilirsən pozğunun anası? Hər insan öz dinində e, evlilik qaydaları var. Sən niyə onun anasını ittiham edirsən? Əliyəm yumum yumum yum firaqı beynin və beynik ə e, bu gün məndən sənin ayrılıq günündə söyüş söyən adamın mənim yanımda yeri yoxdur. İmam Əsadiq, yəni İmam-ı Zaman, İmam-ı Zaman (əleyhissalam) gələndə də söyüş verən adamın İmam-ı Zamanın yanında yeri yoxdur. Qiyamət günü söyüş verən insanlar, e, onların ağızlarının ufunətindən məhşər əhli burnun tutacağı deyəcək. Ya bunları saxla qiyamətin səhnəsində, ya bizi biz nəfər vaxtda acı dillilik, acı dilliliklə başqalarını əziyyət vermək Üeyinə e, peyğəmbər zamanında yaşayan səhabələrdəndir, daha doğrusu da şəxslərdəndir. Peyğəmbər həmişə deyirdi: "Allah onun şərrindən, onun dilinin şərrindən bizi qorusun." Bir dəfə də fədə, Ya Rasulullah Üeyinə gəlirsən, yalnızsa peyğəmbər eyni duanı elədi. "Allah onun dilinin şərrindən qorusun." Gəldi peyğəmbərin üzüründə, peyğəmbər başladı buna ehtiramla yanaşmağa ehtiram göstərdi əzizlədi sonra yol asal dedilər ya Rasulullah bayaqdan dua elərdin bunun şərrindən qoru indi sən onu əzizlədin peyğəmbər buyurur ki şərrün nas mən göhrəm o ittə qəhəşəri ən şərrli insandır ki onun aczlığından insanlar olara hörmətlə yanaşır acı dilliliyinə subhanallah gıybətlə mə insan rəziyyətli başqalarının gıybətini eləmək gıybəti Quran-Kərim ə baş ölüq qardaşın ətin yemiş kimi dəyərləndirir. Çox təəssüf ki, bu günləri cəmiyyətimizdə bax imam zamanı gözləyən geybətdən qaçmalıdır. Geybət elə bir pis günahdır ki, oğurluq da günahdır, amma oğurluq eləyəndə Allah göstərməsin. Heç olmasa maddi cəhətdən əlinə insanın bir şey gələr. Amma geybətin bəlasına baxın. Geybət eləyən zaman insan eee Etdiği səbablar gedir, qeybətin etdiği adamın əməl dəftərinə, onun günahları gedir adamın əməl dəftərinə. Peyğəmbərimiz buyurdu, qeybət zinadan şiddətlidir. Zinaya 4 dənə şahid olsa 100 dənə şallaq vurulmalıdır. Əgər birinci dəfə bax görəsən, bəs bu qeybət elyən zinadan şiddətli bir əməldirsə, buna neçə şallaq vurulmalıdır? yox, şAllah vurur necə? Çünki bunun dünya cəzası yoxdur. Bunu ğıybat etdiyin şəxs ğıyib o sahib halal eləməsə, razı qalmasa, qiyamətdə ğıybat edənlər axirət evində hədis buyurur. Ta'amul klab-i nar cehannəmliklərinin yeməyi ğıybat edənlərin əti olacaq. Allah göstərməsin. Bir kəlmə Əbu Zər Bilalə ibnə Sauda dedi Peyğəmbər səhabələrlə. Ay qara qadının oğlu dedi. Sonra narahat oldu. Dedi Bilal beni bağışla. Bilal dedi bağışladım halalın olsun. Dedi yok korkuram kalbimde bir çingala. Üzümü koyuram torpağa. Beni o kadar vurur ki kalbin temizlensin. Bilal geldi Abuzer'in kolundan. Tutup, dedim, axı, və kalbim, dedi Abuzer. Dedim halal dedim ve kalbimde de hepsine kalmadı. Bir de ne? Kara kadının oğlu demeyle narahat olmuştu. Biz bu meselelerden başkalarına eziyet vermeyi dillen bu kadar İmam Zeynalabidin əs-salamın hədisində var. Həzrət buyurur: "Hər gün səhər-səhər bütün bədən üzvləri, üzürlərinə dil deyir: Keyfe sabahtum? Necə sabah etdiz?" Bütün bədən üzvləri qayıdı deyirlər ki: "Sən sakit olsan biz rahatıq. Sən danışırsan biz əziyyət çəkirik." Həkcə dildi ki: "70 dənə günah etmək qabiliyyətinə malik olan orqan dildi. Allah dilimizi şirin və zərərsiz eləsin inşallah. rəftarda əziyyət var. Peygamber sallallahu aleyhi ve sellem namaz kılırdı, cemaat namazı. Gördü bir ana da durub namaza, uşağı dolanır cemaat namazının başına, kışkırır, ağlayır. Peygamberimiz tələsi namazı kıldı ve salamı verdi. Dediler, ya Resulullah, senin tələsinə yöv səbəb ne oldu? Hz. Müdür razı deyilən bir uşağı da əziyyət çeksin benim hesabıma. Mən namazı tələsi kıldım ki, anasının ötürü uşağı ağlamasın. Bu günleri gedirsən Məkkəyə, Mədinəyə namaz üstə dayanmaqdan adamın ayaqları ağrıyır. Bəqərə surəsinin yarısını oxuyur namaz. Belə bir əziyyət edici din yoxdur ki. Mən özümdən deyirəm Məzi bin Cəbəl bir gün cemaat namazında piş namaz dayandı və Bəqərə surəsini oxuyurdu. Bir nəfər çəkildi, niyyət elədi, fırada çəkildi, canı rotdurdu. Namazın qıldı keçdi, oturdu. Namazdan sonra namaz yapışdıxıxasından ki sən münafıksan niyə dözmədin cənab adamım. Dedi ayaqlarımın gücü çatmadı. Ona görə dözə bilmədim. Niyə münafıq olam? Peyğəmbərə səs çatanda Hz. bürdü namazla da olsa başqalarına əziyyət eləməyin. Gedirsən ümriyə, həccə Allah hamımıza nəsib etsin. Səhərdən axşam azan, namaz, namaz, azan nə qədər olar, namaz nə qədər olar. Namazla da olsa belə cəmiyyətə əziyyət eləmək olmaz. Bir nəfər sonra Verilişimin sona burda az qaldı. Bir dənə cümləndiyim bəsdir. Qonşuya əziyyət var, əziyyətin növləri. Peyğəmbərimizdən bir nəfər soruşdu: "Ya Rasulullah, Mədinədə ev almaq istəyirəm. Harda ev alım?" Həzrət ürd: "Əvvəlcə ar, süməddar. Əvvəl qonşunu seç. Baxma havası yaxşıdır, suyu var. Qonşu yaxşı olan yerdə ev al." Əvvəlcə ar, süməddar. Əvvəl qonşu, sonra ev. Əvvəl səfər yoldaşını təyin elə, sonra səfərə çıx. Seyid Cavad da amulur danışır, deyir, Seyid Bəhrül Mehdi Bəhrüllumun vaxtında Allah rəhmət eləsin, deyir dilər səni Seyid çağırır. Qaça qaça gəldim ağanın yanına. Deyir dedim, "Ağa nədir görəsən?" Dedi, "Sən müsəlman deyilsən, insan deyilsən." Mənə dedi. Dedim, "Ağa niyə görə axı müsəlmanam, insanam?" Dedi, "7 gündür sənin qonşun gedir. Dükanda baqalın qavağında durur qurtlamış xurmalara baqal atır çölə o qurtlamış xurmaları aparır balalarına yedirdir. Bu gün o xurmalar da olmayıb, balaları və özü aj, dedim, ağa dedim anca xəbərim olmayıb. Ağa dedi xəbərin olmayıb, sənə deyirəm müsəlmandelsən, insandelsən, xəbərin olsaydı sənə birbaşa yahudi deyərdim. Axı bu günləri qərblilərin qonşusundan xəbəri yoxdur. Müsəlmanın gərək qonşusu ilə Peygamberimiz o kadar konuşun tapşırdı, aleyhisselam buyurur, elebildim konşu konşudan, irs yaparır. Allah bizi başkalarına eziyet verenlerden elemesin inşallah. Burada verilişimiz sona çatır, ezilermiz vakti imkan vermedi ki bazı noktaları erzileyelim. Allah da i̇mam Zaman aleyhisselamın zuhurunu təcil Bizi ağanın zuhurunu emeli şekilde hazır onlardan karar versin inşallah. Vesselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah'ın amanında olasız inşallah. oh <music>